Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Çingiz Əhmədov əməliyyat olunub. Bakıx xəbər verir ki, aktyor əməliyyat masasına yataraq qarının ön divarında olan yırtıqdan azad olub. Həkimlərin müdaxiləsi ilə yırtıq kisəsi tamamilə ləğv edilib. Bununla da əməkdar artist uzun müddətli çəkdiyi ağrılardan xilas olub. Çingiz Əhmədovun əməliyyatdan sonraki görüntüləri Xəzər televiziyasında yayımlanan Təsir Dairəsi proqramında nümayiş olunub. Allah şəfa versin gözəl sənətkar. Amin, amin.